Müdafiə Nazirliyi fevralın 24-dən 25-nə keçən gecə cəbhə boyunca gedən döyüşlərdə həlak olan əskərlərin adlarını açıqlayıb. Onlar Akşin Abdullayev, Şahlar Nəzərov, Tural Həşimli, Zülfü Qədimov və Zakir Cəfərovdur. Onların nəşi beynəlxalq vasitəsilərin iştirakı ilə döyüş meydanından təxliyə edilib. Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsi köçkünlərə müraciət edib. Müraciətdə Prezidentin köçkünlərlə bağlı aylıq 36 manatlıq fərmanına edilən dəyişikliklərdən sonra işğal olunmuş rayon icra hakimiyyətlərinə məcburi köçkünlərin siyahılarının hazırlanmasının tapşırıldığı deyilir. Bildirilir ki, proses vaxt apardığından köçkünlərə fevralda ödənməli olan müavinət və kommunal xidmət təşkilatlarına ödənişlər martda 2 aylıq veriləcək. Fevralın 24-də Nazirlər Kabineti məcburi köçkünlərə müvəqqəti yaşayış sahələrinin verilməsi qaydasını təsdiqləyib. Qaydaya görə, evlərin verilməsinə, köçürülməyə daha çox ehtiyacı olan obyektlərdə yaşayan köçkünlərdən başlanmalıdır. Sənəddə bəzi hallarda məcburi köçkünlərə yeni yaşayış sahəsinin verilməməsindən də danışılır. Onlar köçürülmə obyektlərində qeydiyyatda olub, lakin orada faktiki yaşamayanlardır. Sənəddə o da deyilir ki, köçkün 5 gün ərzində ona ayrılmış müvəqqəti yaşayış sahəsinə köçməkdən imtina etdikdə, həmin yaşayış sahəsi başqa məcburi köçkün ailəsinə veriləcək. Bugün Müsavat Partiyasının Başkanı Arif Azılı və Milli Strateji Düşüncə Mərkəzinin rəhbəri İsa Qəmbər ağır cinayətlərə dair işçilər üzrə istintaq idarəsində ifadə veriblər. Arif Azılı deyib ki, onu hansısa cinayət işindən daha çox Müsavat Partiyası Başkanı olduğu üçün dindiriblər. Başkan ona aidiyyatı olmayan ümumi məsələlər barədə kifayət qədər geniş suallar verildiyini söyləyib. Milli Strateji Düşüncə Mərkəzinin rəhbəri İsa Qəmbər hesab edir ki, hakimiyyət Müsavat Partiyasının fəaliyyətindən Avropadakı müsavatçıların təşkilatlanmasından narahatdır. Ona görə də partiyaya qarşı böhtən kampaniyası kimi istifadə olunan saxta sənəd məsələsini yenidən aktuallaşdırıblar. Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyeva ilk müsahibəsini Rusiyanın Rusiya 1 telekanalına verib. Jurnalistin suallarını cavablandıran Əliyeva deyib ki, həyat yoldaşının təklifini öncə götür-qoy etdiklərini deyib. Stan. İşin öhdəsindən gəlib gəlməyəcəyimlə bağlı şübhələrimin olduğunu dedim. Amma əminəm ki, dövlətin maraqları ilə həyat yoldaşımın mənə məsləhətləri yaxud deyəcəkləri tam üst-üstə düşəcək. İlham Əliyevin timsalında mənə yardım edəcək, dayaq olacaq, düzgün yol göstərəcək insanı görürəm. Statın sonu. Mehriban Əliyeva diqqəti əsasən sosial məsələlərin, az təminatlı ailələrin problemlərinin həllinə yönəldəcəyini deyib. Müxalifətin prezidentin təyinatına reaksiyasına gəlincə Əliyeva sağlam və konstruktiv tənqidi dinləməyə hazır olduğunu da gizlətməyib.